Hər vaxtınız xeyir, xoş gördük sizi. Bugün sizinlə gül mürəbbəsi hazırlayırıq. Cənnət mürəbbəsi deyirəm mən buna. Çox xoşum gəlir, həm ətrindən, həm özündən. Və başınızı ağrıtmayın, gəlin başlayaq. Bilirsiniz də, çay gülündən istifadə eləmək lazımdır. Onu təmizlədik, yaxşı-yaxşı suyun altında yuduq. İndi isə, baxın, üzərinə mən şəkər tozu əlavə eləyirəm və bunu ovuşduracağım. Niyə görə bunu eləyirəm? Bunu ona görə eləyirəm ki, mürəbbəmizi tez bişirə bilək. Mürəbbə şəkəri canına tez çəksin və özü də şirəsini buraxsın, rəngini buraxsın. Lakin siz belə etmək istəmirsinizsə, nəyiniyə bilərsiniz? 250 qram yarpağa 1 kilo şirə gedir, yəni şəkər gedir, yarım litrdə su gedir. Baxın, mən ovuşdurdum, o qədər də çox vaxt aparmadı, xəmir yoğuranda vaxtımız bundan çox gedir. Lakin indi görəcəksiniz nə qədər bunun şirəsi çıxıb. Həm şəkər burada əriyib, həm də yarpaq özü öz suyunu buraxıb. Fikir verirsiniz, yarpaq deyəndə ləçəklər. Rənginə də fikir verin, çünki bu rəngi siz neçə dəfə dəyişdiyini görəcəksiniz. Bugün bu rəngdədir, baxın. Bu bütün şirədir və indi mən bunun ağzını örtəcəyəm və 12 saat qoyacağım qalsın. 12 saat qalmalıdır, yəni bunu axşam eləsəz səhərəcən qalsın, ən azı. Yox, vaxtınız yoxdur, yaddan çıxdı, qaldı, bir gün oldu, qorxmayın. Bir gün, iki gün qala bilər, heç bir şey olmur buna. Hətta 10 gündə qalsa heç nə olmur, xarab olmur. Rəngi bir azacıq dəyişir, amma xarab olmur. 12 saat keçdi, baxın, belə oldu. Və indi sizə göstərəcəyim ki, bəs bunun o bayaq gördüyünüz suyu hara getdi. Onu göstərməmişdən qabaq şirəmizi qoyaq qaynamağa. Mən qazanda pişirirəm, qazançada. Şirənin yarısını 1 kilo idi, yəni yarısını tökmüşdüm ləçəklərin üstünə, yarısını indi qazana boşaltdım. 1 kilo şəkərə yarım litr su əlavə eləmək lazımdır. Əgər əzişdirməmişsinizsə, onda bir azacıq, bir stəkan artıq dökəcəksiniz, çünki daha çox qaynadacaqsınız. Daha çox qaynadanda da onun ətri uçub gedir. Yəni, buradan indi mesajımı alın da, görün nə demək istəyirəm. Bir azacıq əziyyət çəksəniz, ətri çox olar, özü də ləzzətli olar. Hə, indi gələk bu dünən əzişdirdiyimiz ləçəklərin yanına. Baxın, o şirədən əsər alamət elə bil yoxdur. Yarpaqlar şirəni cənnuma çəkib, rəngi də görün necə dəyişib. Fikir verirsiniz, rəngi tamamilə başqa olub. Bunu bu halda bankaya yığıb soyuducuya qoya bilərsiniz və 250 qram ləçək sizə bütün qış boyu mürəbbə kimi sonra az-az pişirib işlədə bilərsiniz. Onu qoyaq bir qırağa. İndi isə şirəmiz qaynadı, köpüyünü yığdıq və bu ləçəklərimizi boşaldırıq bura şirəsi ilə birlikdə. Ümumilikdə bunu deməli yarım saat pişirirəm mən. Lakin 15 dəqiqə, 15 dəqiqə də pişirmək olar. İndi baxın, bu çiyələk deyil, bu vişnə deyil, bu əzilən bir meyvə deyil ki, bunu belə də sığallaya-sığallaya 5 dəqiqə qaynadıb qırağa qoyaq, 15 dəqiqə qaynadıb qırağa qoyaq. Elə deyil. Bunu bir dəfəyə qaynadıb götürə bilərsiniz. Amma ki, altını, ocağı az açın. İndi görəcəksiniz, lap azacıq qoyacaq, o elə bil ki, pıq-pıq, hələ o yavaş-yavaş pıqqılayınca bir 10 dəqiqə keçəcək. Sonra isə bir 20 dəqiqə qaynayacaq. Qaynamağını da göstərəcəm necə qaynayır. Heç bir köpüyün yığmaq lazım deyil, çünki o yoxdur bu çiçəklərdə, köpüy əmələ gəlmir. Və fikir verirsəz, 250 qram olsa da sizə burada ləçəklər çox görünür. Əlbəttə ki, baxın, rəngi indi belədir. Axıra qədər də belə qalacaq, bir azacıq bəlkə dəyişər. Amma bunun o çəhrayı rəngini, gözəl rəngini qaytarmaq üçün masamızın üstündə gözümüzə oxşasın deyənə, həm də ki, xarlamaması üçün buna limon lazım olacaq. Yarım limonun suyunu mən sıxıb bura tökəcəyəm
və ya çay qaşığının ucunda, çay qaşığının dörddə birini. Görürsünüz, qırağdan görünür onun necə yavaş-yavaş pıqqıldayıb qaynadığı. Sonra isə 15 dəqiqə baxın, bu cürə qaynadırıq. Yəni, buradakı o artıq su uçub gedir və artıq mürəbbəmizin rəngi belədir. İstəyirsiniz, belə saxlayın. Adətən, dükandan alanda elə bu rəydə olur. Yarpağı artıq pişib, mən baxdım. Çox nazik yarpaqlı qızıl gül idi. İndi rəngini qaytarmaq üçün, baxın, limonun yarısını sıxıram. Haradasa bir xörək qaşığından artıq su var burada, onu boşaldacağım mürəbbənin içinə. Və rəngini dəyişdiyini görəcəksiniz. Az əlavə elədim. Limon dozu əlavə eləyəndə daha çox dəyişir rəngini. Lakin o bir azacıq elə bildi, sonra acılıq verir. Ona görə limondan istifadə edirəm mən. Baxın. 1-2 dəfə pıqqı eləyən kimi rəngi də tamamilə hər yerinə qarışsın. Limonun suyu rəngin də tamamilə dəyişəcək. Artıq görürsünüz, belə oldu. Bir az da sıxsam, o bir az da çəhər aylaşacaq. Lakin onda tamını bir az turşu eləyə bilər. Demək olar ki, mürəbbəmiz bişib. Altını söndürürsünüz və qoyursunuz qalsın, tam soyur. O soyanda onun mətinin yoxlaya bilərsiniz. Mürəbbə bişib ya yox. Bu yaxınlarda mənə bir xanım zəng eləyib soruşmuşdu ki, mən bişirdim, məndə xarladı. Xanım, yəqin ki, çox qaynatmışsınız və ya limon duzunu, şirəsini az qoymuşsunuz və ya əksinə, şirəni çox qoymuşsunuz, suyu az qoymuşsunuz, o da ola bilər. Baxın, bu cürə alındı. Mən çox yarpaqlı sevirəm. Baxmayaraq ki, burada 250 qram idi. Nə isə bu dəfə elə bir bərəkətdə alındı. Çində yarpaqları daha çoxdur. Yoğunluğu göstərmək istəyirəm sizə necədir. Yəni ki, hələ də ilıqdır, bu tamamilə soymuyub. Nə isə, baxın, belə bir mürəbbə alınır. Bişirin, mütləq paylaşın. Bu paylaşmaya çox ehtiyacım var kanalın davam eləməsi üçün. Bilirsiniz, hər şey yeniləmək lazım olur. Nəyisə alırsan, kamerasıdır, kompüterüdür və s. və s. Ona görə paylaşın ki, baxan çox olsun və biz də işimizi davam eləyə bilək, sizə bildiklərimizi çatdıra bilək. Hələlik sağ olun, sağlıqla qalın. Allah əmanət. Cibiniz dolu, eviniz bərəkətli olsun. Xudafiz.